Həmişə elə bilmişəm ki, Lahıç kəndi özündə nəsə gizli bir sir saxlayır. Sanki 23 aylıq müstəqil cümhuriyyətin firavan həyatının kədərli sonluğudur Lahıç. Bu çətin yollar, keçilməz dərələr, sərt qayalar, əsrlərdir şır-haşır axan yırdıman 1920-ci ilin nə qədər dəhşətli hadisələrinə şahidlik edib. Orada qan qada da var, sürgünlər də, siyasi həbslər də. Məhəmməd Əminin həbsi də bu kənddə qərarlaşıb. Lahıcda düz 2 ay qaçaq Əli Əhmədoğlu adı ilə gizli həyat sürən Rəsulzadə yazırdı ki, Bolşevik istilası kədərli, ələmli bir fakt idi. Bir aya qədər Bakıda saxlandıqdan sonra bir arkadaşla bərabər Bakını tərk etmiş, Gürcüstana keçmək üçün yola çıxmışdıq. Hadisələr və təsadüflər bizi bir çox dağları və dərələri gəzdirdikdən sonra Şamaxı qəzasında, Lahıc adında tanınmış bir qəsəbədə saxlanmaq məcburiyyətində buraxmışdı. Üstündən bir əsrə yaxın vaxt keçir. O illərin şahidi nəsil bugün yoxdur. Lahıc isə açılmamış kitab kimi qarşımızdadır. O kitabın başqa bir adı əsrimizin siyavuşudur. Məhəmməd Əmin Rəsulzadənin Lahıcda yaşadığı 2 ay ərzində yazıb araya ərsəyi gətirdiyi kitab. Onu müstəqil cümhuriyyətin səlnaməsi adlandırmaq olar. Qarşıda o səlnaməni vərəqləyəcəyik. Hələlik Lahıc adlı kitabı vərəqləyək. Lahıc müstəqil dövlətin qurucusuna qucaq açan məkan kimi həmişə mənə maraqlı görünüb. Məhəmməd Əminin bolşeviklərdən gizləndiyi evi və ya evləri görmək, o evin müstəqillik qoxuyan havasını ciyərlərimə çəkmək zaman-zaman içimdən keçib. Budur, Məhəmməd Əmin Rəsulzadənin əsrimizin siyavuşunu yazmağa başladığı ev. Darvazdan içəridə ağ aynəbəndli kiçik evdir. Bizi inandırırlar ki, Rəsulzadə burada yox, aşağı həyətdəki evdə qalıb. Aşağı həyət dedikləri evə gedirəm, qapısı qıfıllı otağın qarşısında ayaq saxlayıram. Dedikləri ev budur, qapısını açıram, zülmət qaranlıqdır. Hərçəndi bu evdə gizlənməyə məcbur edilən kişinin məqsədi Azərbaycanı zülmətdən işıqlı günə çıxartmaq deyildimi? Hər halda bu balaca otaq məni bir əsr əvvələ qaytarır və bu evə Məhəmməd Əminə özünün ən samballı əsərini yazmaq üçün ideya, stimul verən ev kimi yanaşıram. Çünki kitabın girişində Rəsulzadə yazırdı ki, Lahıcda bir vətəndaşın evində müsafir idik. Bu evdə kiçicik bir kitabxana vardı. Bir qismi farsça, bir qismi türkcə, bir qismi də rusça kitablardı və onların arasında ən çox Firdovsinin şahnaməsi diqqətimi çəkdi. İcazə alıb oxumağa başladım və Şərqin ən böyük romantik əsəri o zaman çox həssas olan ruhumu istila etdi. Rəsulzadə bu evdə Siyavuş dastanını oxuyur. Sonra onu Lahıca müşayiət edən yaxın dostuna danışır bu hekayəti. Arkadaş, tariximizin Siyavuşunu dinlədin, indi sənə əsrimizin Siyavuşunu yazacağım deyir. Dostum heyrət etdi, yazır Rəsulzadə. Hər an, hər saat baskına məruz qalacağımız bir vaxtda kitab yazmağım ona real görünmədi. Fəqət mən başladım. Həqiqətən də bir neçə səhifə yazmışdım ki, qaldığımız evi tədbir üçün dəyişmək zərurəti ortaya çıxdı. İkinci ev Rəsulzadənin ruhuna daha uyğun gəlir. Öz təbirincə desək, Lahıc dağlarının ən möhtəşəmi olan Niyala baxan gözəl mənzərəsi, Girdiman çayının gecə ay işığında oxşayıcı axıntısı və yad gözlərdən uzaq olan kiçik baxçası ilə bu ev Məhəmməd Əminə o anda yaşadığı ruh halını kağız üzərinə tökmək üçün əla imkan vermişdi. Amma bu imkan 6 gündən çox çəkmir. Bu dəfə onun üçün başqa ev tapırlar. Yazdığı kitab isə qurtarmaq üzrə idi. Cəmi 2 gün qala bildiyi 3-cü evdə isə o artıq sonuncu bölümün qaralamasını bitirir. Burada bir münəvvər nənə var idi. 1908-ci ildən 8-ci il təvəllüdlü idi, indi rəhmətə gedib, vəfat eləyib. Münəvvər nənə danışırdı ki,
mənim atam cildədir, onlar qalırdılar və bizə deyirdilər, deyir ki, kimsə evimizdə böyük bir adamdır, böyük bir adamdır. Mən elə gəlirdi, deyir, əvvəl-əvvəl ki, bu böyük deyəndə bu nəsə fiziki mənada böyüdür, nəsə bunun boy buxunu uzadı, çox böyüdür, nə deyirsə deməli, nəsə bir özəlliyi var, ona görə deyir, böyük deyirlər buna. Ona görə deyir, böyük maraq içərisində idi ki, bir qapının deşiyindən də olsa, qapının arasından da olsa, görək ki, o nə boydan adamdır. Ənvər Balayev Lahıcın ən qocaman sakinidir. O bu evi Rəsulzadəni gizlədən Çarvadar Kərim kişidən alıb. Mən buranı alanda həmin Kərim kişi dedi ki, sən aldığın ev bilirsən nə evdir? Dedim, yox Kərim əmi, buyur. Dedi, mən biz də Kəblə Qulam, bax bu torpağın sahibi, Şabaxıda idik. Gəldi, dedi, yetim, mən də yetim uşaq idim. Yük tutmuşsan, dedim, hə. Dedi, yükü qoy, qalsın. Bakıdan iki abırlı adam gəlib bura. Onlar Lahıca getməsiz. Aparaq onları, qoyaq Lahıca, qaydaq sonra yükümüzü gətirərik. Kəblə Qulam Məmməd əminin atılma. Abbasquli Kazımzada da onun yaxın inandığı dostu olur. Kərim kişinin atına minib gəlirlər bu zat tərəfdən, sulut tərəfdən, bu dev bu dağlardan. Ancaq əllə göstərə bilərəm, çünki o dev o dağlardan aşıb gəliblər. Yəni sənəti peşəsi yük, sərnişin daşımaq olmuş deməli adamlara deyirlər Çarvadarlar. Onlarla bura gəlirlər və ilk gecələri də o elə Ağabala Qasımov cildə qalır. Ona hamı ərəbəmi deyirmiş, ərəbəmi. Yəni sifdə o ilk günlər deməli ərəbəmi cildə qalır. Və axıracan Məmməd Əmir Rəsulzadə burada təxminən bir 30 evdə qalır. 3 ay müddətində 29-30 evdə qalır. Rəsulzadənin niyə məhz Lahıcda qərarlaşmasının da izahı var. Mənim eşitdiyimə görə burada Hacı Müslüm nəsli olub, Hacı Müslüm nəsli. Burada ümumiyyətlə belə adlı nəsillər çox olub, yəni Hacı Müslüm nəsli. Onlar, o nəsildən olan adamlar ümumiyyətlə hamısı savadlı, oxumuş adamlar olublar. Eyni zamanda o Hacı Müslüm nəslindən olan Məşədi Damat adlı bir adam Məmməd Əmir Rəsulzadənin kürəkəni imiş. Bax, Məmməd Əmir Rəsulzadənin Lahıcla qohumluğu, belə bir qohumluğu olub. Məmməd Əminin qızı burada ailədə idi, evdə idi, ərdə idi. Burada müsavat hakimiyyətinin özəyi möhkəm idi. İki. Üçüncü, buranın təbii mühafizəsi, dörd dağın arası, o vaxtı ancaq piyada gəlib getmək olurdu. Bu üç səbəb Məmməd Əmini bura çəkib gətirmişdi. Amma istənilən halda Rəsulzadənin öz dili ilə desək, qorxduğu əmr vaqe olur, bulunduqları yer kəşf edilir, evləri basılır və ələ keçirlər. Düşmən həmişə olub da. Bolşeviklər bunu başa düşüb, düşüblər bunun izinə. Baxıb görürlər ki, yox, Məmməd Əmi burada yaramaz. Nə eləyək, necə eləyək? Burada qonşu kənd, Piraqanım kəndi var. Orada Cəmşir adlı bir kişi, igid, biraz bu dağlarda bələd adam, qaçar Cəmşir deyirlər. Onu çağırırlar, deyirlər, bu kişini aparırsan, hara dedi. Elə o zamanda dedi ki, Maçaxıya gedirək. Maçaxı Tircanın yanındadır, Tircan kəndinin. Bizim yaxınlığımızda olan Maçaxı kəndində deməli, bir müsavatçı tanıdıqları adam olur. Gələndə də onlar bir gecə onun evində qalırlar. Gedəndə də yenə o Maçaxı kəndində gecəliyirlər. Əsrimizin səyahuşu əl yazması şəklində demək iki nüxsədən ibarət, sonra gedərkən özü ilə götürür və bir nüxsəsini orada Maçaxı kəndindəki o tanışına verir.
Və təbii ki, də elə bil ki, parol kimi bir söz qoymaqla, şərti bir söz qoymaqla bildirir ki, nə vaxtsa ola bilər ki, bu sözü sizə desinlər, onda bu çağız topasını, bu yazıları ona verərsiniz. Ardını siz bilirsiniz, yolda həbs olunur. Sonra onu bolşevik çəkmələrinin dabanları altında olan şəhərə, Bakıya gətirirlər. O Bakı ki, 23 ay müstəqilliyi öz canında, qanında daşımışdı. Və bu müstəqillik ona heç də asan başa gəlməmişdi. Bayılda, həbsxanada qaldığı müddət ərzində Məhəmməd Əmin Rəsulzadə Cümhuriyyətə gətirən yolun nə qədər çətin olduğunu ola bilməzdi ki, düşünməsin. Azərbaycanda müstəqil cümhuriyyətin qurulmasına əlbəttə ki, Çar Rusiyasında baş verən siyasi proseslər ciddi təsir göstərmişdi. 1917-ci ildə Rusiyada baş verən fevral burja inqilabı və Çar 2. Nikolayın devrilməsi artıq illərdir ki, Çar Rusiyasının müstəmləkəsi olan kiçik xalqlar üçün yeni şərtlər diktə edirdi. Amma müstəqil olmaq hələ 1917-ci ildə heç kimin ağlının ucundan belə keçə bilməzdi, o cümlədən Azərbaycanında. Təsadüfi deyil ki, 1917-ci ilin aprelində Bakıda Qafqaz müsəlmanlarının Bakı qurultayında, həmin ilin mayında isə Moskvada keçirilən Ümumrusiya müsəlmanlar qurultayında azərbaycanlılar müstəqillik haqda yox, Rusiya tərkibində muxtariyyət haqda düşünürdülər. Bu mənada Moskva qurultayı xüsusilə maraq doğururdu. İki tezis ortaya çıxır, əsasən Tatarlar tərəfindən deməli, irəli sürülən milli muxtariyyət prinsipi və əsasən azərbaycanlılar tərəfindən və orduları başqırtlar və Türkistan deməli, müsəlmanları da müdafiə edirdi. Yəni, onlar da o prinsiplərin tərəfdarı idi. Milli ərazi müxtariyyəti. Yəni, ilk dəfə olaraq azərbaycanlılar öz xalqları üçün milli ərazi müxtariyyəti tələbini irəli sürürlər və hər iki qurultayda çox maraqlıdır ki, Bu məsələ ətrafında Məhəmməd Əmin Rəsulzadə çıxış edir və xüsusilə Moskvada Məhəmməd Əminin Azərbaycanca bu məruzə eləməsi çox böyük bir hadisəyə çevrilir. Və Məhəmməd Əminin məhsusunə məxsus o natiqlik qabiliyyəti, inandırmaq qabiliyyətinin sayəsində böyük səs çoxluğu ilə istər Bakı qurultayında, istər Moskva qurultaylarında Rusiya müsəlmanları üçün yeni yaradılacaq Rusiya dövləti və bu dövlət bu federativ quruluşa malik olmalı idi. 700-ə yaxın təxminən qurultay iştirakçılarından 446-sı Tatar ziyalısı Əhməd Salikovun yox məhz Məhəmməd Əmin Rəsulzadənin ərazi muxtariyyəti ideyasını qəbul elədi və bu da çox sevindiricidir. Çünki əgər buna qədər Rusiya məhkumu müsəlmanların və türklərin milli mücadiləsinə Tatar ziyalıları rəhbərliyə eləmişsə və istiqaməti onlar müəyyən eləyirsə, amma 1917-ci ildən sonra artıq Azərbaycan ziyalılarının bu sahədəki fəaliyyəti açıq-aşkar idi və bunlar demək olar ki, bu hərəkətə rəhbərliyə eləyirlər. Lakin həmin ilin payızında bolşeviklərin hakimiyyətə gəlməsi ilə siyasi gündəm tamamilə dəyişir. Məsələnin müzakirəyə çıxarılacağı müəssislər məclisinə keçirilən seçkilərin nəticələri bolşeviklərin xeyrinə olmadığından sözü gedən qurum fəaliyyətinin ilk günündəcə buraxılır və beləliklə xalqların dinç yolla milli muxtariyyət qazanmaq məqsəddə fiyaskoya uğruyur. Belə olan bir təqdirdə Rusiyadakı bolşevik hakimiyyətini qəbul eləməyən Zaqafqaziya komissarlığı bu vaxt milli deməli Rusiya müvəqqəti hökumətinə tabe olan bir dövlət qurumu idi ki, üç xalqın nümayəndələrindən azərbaycanlı, erməni və gürcü nümayəndələrindən təşkil olunmuşdu. Bunlar o şəraitdə Zaqafqaziya xalqlarının taleyini həll etmək missiyasını öz üzərlərinə götürürlər və fevral ayının sonlarında Zaqafqaziya Seymi adlanan artıq qanunvericilik orqanı. Deməli, o vaxta qədər Zaqafqaziya komissarlığı sadəcə icra edici orqan idi və mərkəzə tabe idi. Və artıq bunlar Zaqafqaziya Seymi adlanan qanunvericilik orqanı yaradırlar və bu fevral və may ayları arasında bu Zaqafqaziya Seyminin fəaliyyətində azərbaycanlıların iştirakı bu qurumun nə qədər ağır bir şəraitdə fəaliyyət göstərdiyini və bu qurumun tərkibində
bu təmsil olunan milli qüvvələrin hər birinin, bu erməni, ilk növbədə əlbəttə Azərbaycan, erməni və gürcü xalqlarının nümayəndələrinin milli maraqlarının, eləcə də ayrı-ayrı siyasi qüvvələrin, təmsilçilik hüququna malik olan siyasi qüvvələrin maraqlarının nə qədər toqquşduğunu göstərir. Təsadüfü olaraq hər işdə bir xeyir var demirlər ki, siyasi intriqalara meydan olan bu qurum da bizi anbaan müstəqil dövlətçiliyə yaxınlaşdırırdı. Zaqafqaziya Seyminin mövcud olduğu dövr ərzində müsəlmanların fəaliyyəti əslində Azərbaycan Xalq Cümhuriyyətinin rüşeymlərinin belə deyək möhkəmlənməsinə və Azərbaycançılıq ideyasının yaranmasına çox böyük təsir göstərdi. Çünki Çar Rusiyası dövründə elə bir siyasət yer edilmişdi ki, insanlar yaşadıkları ərazinin adını və öz milli kimliyini belə unutmuşdu. Çünki həm də bəla burasındadır ki, Məmməd Əmir Rəsulə də çox doğru qeyd edir ki, Azərbaycan işğal olunarkən vahid bütöv Azərbaycan kimi işğal olunmamışdı. 1918-ci ildə Bakıda törədilən müsəlman soyqırımı isə təkcə milli kimliyimiz haqqında düşünmək üçün əlimizə əsas vermədi. Həm də azərbaycanlıların Zaqafqaziya Seymində dinç yolla hər hansı dövlətçilik strukturunu qurmaq planlarını da heçə indirdi. Əgər Azərbaycan siyasi qüvvələri Mart soyqırımına qədər Rusiyanı federativ demokratik dövlət kimi yaratmağı mümkün hesab edirlərsə, amma Bolşevik Rusiyasının və ermənilərin birgə xalqımıza qarşı həyata keçirdiyi bu soyqırımdan sonra onlara da aydın oldu ki, bu torpaqlarda yeganə salamat qalmağın yolu, fiziki cəhətdən yaşamağın yolu yalnız milli müstəqillikdən keçir və ona görə də artıq bundan sonra milli hərəkətdə də yeni bir dövr başladı. Bəli, Mart hadisələrinin fəlakətli miqyası, bunun müqabilində isə Zaqafqaziya Seyminin lal sükutu, reaksiyasızlığı, müsəlman əhalinin müdafiəsinə qalxmaması, əksinə gürcü menşeviklərin Şaumyanla danışıqlara girməsi və onları inandırması ki, Zaqafqaziya Seymi bu məsələdə ciddi bir addım atmayacaq, Azərbaycanın milli qüvvələrinə dərs olur. Onlar anlayır ki, Qafqazın müsəlman əhalisinin nicatı ancaq azərbaycanlıların öz əlindədir. Bu mənada Mart qırğınlarının hətta tarixi əhəmiyyətini də qeyd edə bilərik. Məhz bundan sonra Zaqafqaziya Seymində təmsil olunan və hərəsinin ağzından bir avaz gələn Azərbaycan fraksiyaları çəkici bir yerə vurmağa başlayır, birləşirlər. Bu birləşmə may ayında Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasına gətirib çıxaracaqdı. Həmin dövr Zaqafqaziyada daxili və beynəlxalq durum olduqca ciddi və xaotik vəziyyət almışdı. Brest sülhünün şərtlərinə əsasən, Zaqafqaziya Demokratik Federativ Respublikasının ərazisi sayılan Batum, Qars və Ərdəhan Osmanlıya qaytarılmışdı. Bu da əlbəttə ki, Seymdə narazılıqla qarşılanmış və xüsusilə gürcülər və ermənilər sülhün şərtlərini tanımaqdan imtina etmişdilər. Onda Osmanlı tərəfi hər üç rayonun, Batumun, Qarsın və Ərdəhanın boşaldılması ilə bağlı Zaqafqaziya Seyminə ultimatum vermiş və nəticə etibarilə Osmanlı Türkiyəsi İrəvan quberniyasının 7 qəzasından 5-ini tutmuşdu. Bütün bunlar Qafqazın ictimai-siyasi həyatında yeni bir mərhələnin başlanğıcından xəbər verirdi. Hadisələr bu Seymin bu çox tezliklə dağılacağından xəbər verir və həqiqətən də o vaxt gürcülərin arxasında duran onları hər mənada himayə edən Almaniyanın təhriki ilə gürcü deməli fraksiyası may ayının 26-sında rəsmi şəkildə Zaqafqaziya Seymindən çıxdığını və müstəqil Gürcüstan hökuməti dövləti yaratdığını elan edir. Belə bir ağır şəraitdə Azərbaycan deməli nümayəndə heyəti, deməli Zaqafqaziya Seymindəki azərbaycanlılar da vəziyyətin gərginliyini anlayaraq təcili bir qurum yaradılmağının zərurətini anlayırlar və elə o vaxtda Zaqafqaziya müsəlmanlarının müvəqqəti milli şurası adlanan bir qurum yaradırlar. Deməli bu may ayının 26-sında. Zaqafqaziya Seymində bu müsəlman fraksiyasının Azərbaycançılıq istiqamətində apardığı təbliğatın, əməli fəaliyyətin Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasına əhəmiyyətli dərəcədə təsir göstərdi və
Təsadüf deyildir ki, hələ 1918-ci il mayanın 25-ində Zaqafqaziya Seyminin dağılacağı barədə artıq Müsəlman fraksiyasının iclasında məlumat vardı və onlar Gürcülər öz Seymindən çıxaraq müstəqilliyini elan edəcəyi təqdirdə nə etmək lazım gəldiyinə bağlı ilkin müzakirələr aparmışlar və bu ilkin müzakirələrdə də bunlar ya ermənilərlə konfederasiya yaratmaq ya da Azərbaycan dövlətini yaratmaq haqqında bir ümumi fikrə gəlmişdilər ki, bunu da yalnız may ayının 28-də reallaşdırmaq mümkün oldu. Müvəqqəti Milli Şuranın mayın 27-sində keçirilən ilk iclasına Nəsib bəy Yusifbəyli mühüm bir sənədlə qatılır. Məhəmməd Əmin Rəsulzadənin Batumdan göndərdiyi telegram və məktubla. Həmin vaxt Seymə daxil olan millətlər Batumda Osmanlı Türkiyəsi ilə danışıqlar aparırdı. Tarixə Batum konfransı kimi düşən bu tədbir 1918-ci il mayın 11-dən iyunun 4-ünə kimi davam edib. 45 nəfərlik Cənubi Qafqaz nümayəndə heyətinə Zaqafqaziya hökumətinin sədri və Xarici İşlər Naziri Akaki Çıxınki ilə başçılıq edirdi. Nümayəndəliyin həlledici səsə malik 6 üzv arasında Məhəmməd Əmin Rəsulzadə və Məmməd Həsən Hacinski də vardı. Osmanlı nümayəndə heyətinin başında isə Ədliyyə Naziri Xəlil bəy Menteşe dururdu. Əlbəttə, Batum konfransı tamam başqa niyyətlə başlamışdı, amma hadisələrin gedişatı onun məcrasını tamamilə dəyişdi. Məhz bu konfransın gediş ərəfəsində əvvəlcə gürcülər, ardınca azərbaycanlılar və ermənilər müstəqillik elan etdilər. Elə Nəsib bəy Yusif bəylinin Batumdan gətirdiyi məktub da müstəqillik soraqlı məktub idi. Azərbaycanın özünün milli müstəqilliyini elan etməsi məsələsi çox geniş və ətraflı müzakirə olunur. O iclasda Zaqafqaziya Seymində 26 nümayəndə iştirak edirdi və bu 26 nümayəndədən 24-ü Azərbaycan müstəqillik aktı. O vaxtlar o sənədə əqnamə və ya misaq-ı milli deyilən bir aktı, bir bəyannaməni qəbul edirlər. O bəyannaməni oxuyarkən bütün bu Milli Şura üzvləri ayağa qalxırlar və 24 nəfər lehinə, 2 nəfər bir tərəf qalmaqla deməli Azərbaycan Milli İstiqlal Bəyannaməsi adlı bir sənəd qəbul olunur. Bu sənəd nə Azərbaycan xalqının taleyində ilk dəfə olaraq Azərbaycan milli dövlətinin, Azərbaycan milli dövlətçiliyinin əsası qoyulur. Yaranan dövlətə Azərbaycan adını qoymaq da o dövr üçün çox mühüm və cəsarətli addım idi. Həmin dövrə qədər Azərbaycan sözü bir toponim olaraq yalnız indiki Cənubi Azərbaycan ərazisinə şamil edilirdi. Arazın bu tayı isə Bakı, Şirvan, Qarabağ və s. yaşayış yerlərinin adları ilə çağrılırdı. Yalnız 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərindən başlayaraq milli ədəbi qüvvələr dövrü mətbuatda və ədəbiyyatda Azərbaycan xalqı, Azərbaycan dili kimi ifadələr işlətməyə başladılar. Təsadüfi deyildi ki, bu hadisənin ən gözəl tərifini Məhəmməd Əmin Rəsulzadə verir. O deyir ki, Milli Şura yeni yaranan dövləti Azərbaycan adlandırmaqla Azərbaycan sözünü özünün ərazi, etnografik, lingvist mənasından çıxardaraq ona siyasi məna vermiş oldu. Bir müstəqil ölkəyə ad vermək şərəfi isə hər kəsə nəsib olan xoşbəxtlik deyil. Bəlkə də bunun möcüzəsini, sehrini Nəsib bəy Yusif bəylinin öz adında axtarmaq lazımdır. Sipan Şamiyan özü Məhəmməd Əmin Rəsulzadəni Azərbaycan Milli Hərəkatının ideoloqu adlandırırdı. Amma bununla belə Məhəmməd Əmin Rəsulzadə özü dəfələrlə təkrar eləyir ki, Azərbaycan toponiminə siyasi məna verilməsi o missiyasını o Nəsib bəy Yusif bəyliyə özü yazır ki, o şərəfi Azərbaycan adının siyasi anlamda gündəmə gətirilməsi şərəfi mərhum Nəsib bəy Yusif bəyliyə mənsubdur. Yəni o haqqını Nəsib bəyin bu məsələdə haqqını damır. Bu vaxt bütün hadisələr Azərbaycandan kənarda, bax burada, Tiflisdəki Qafqaz canişinliyinin binasında cərəyan edirdi. İstiqlal bəyannaməmiz bu binada qəbul olunub, müstəqilliyimiz burada elan edilib.
1802-ci ildə inşa edilən, 1807-ci ildə tamamilə sökülüb yenidən qurulan bu bina Cənubi Qafqazın 3 dövlətinin müstəqilliyinə şahiddir. Rustaveli prospektində yerləşən və hazırda Tiflis Milli Gənclər Sarayı kimi fəaliyyət göstərən binada adamı qəribə hisslər bürüyür. Bu ağ divarların müstəqil Azərbaycana ağ gümü, qara gümü vəd edəcəyini isə o vaxt müstəqillik ovqatına köklənənlər təfərrüatı ilə bilə bilməzdilər. Amma qismətdə ağ gündə varmış, qara gündə. Məhəmməd Əmin Rəsulzadənin təbirincə desək, günün yarısı gündüz, yarısı gecədir. Ayın yarısı aydınlıq, yarısı qaranlıqdır. İlin yarısı isti, yarısı soyuqdur. Dünya ta yaradılışdan bəri iki üz-üzə qüvvənin, iki qarşı nöqtənin çarpışmalarına savaş meydanı olmuşdur. Deməli, bu həm də xeyirlə şərin qarşılaşması idi. Bəlkə də mayın 28-i və 29-u tarixlərinə də eynən belə yanaşmalıyıq. Mayın 28-də müstəqillik qazanan Azərbaycan, mayın 29-da torpaqlarının bir parçasını itirməli olur. Bədirlənmiş ayın üzünü qara buludlar örtür. Bugün bu hadisəyə fərqli yanaşmalar mövcuddur. İrəvanın verilməsində kimi günahkar çıxaraq, kimin ruhunu müttəhimlər kürsüsünə qoyub ona ittiham yağdıraq. Çətin məsələdir. Eynən o dövrdəki siyasi şərait qədər çətin. Təsəvvür edin, gözlənilmədən Qafqazda 3 dövlət öz müstəqilliyini elan edir. 3 ayrı dövlətin yaşayış yerini müəyyən etmək məsələsi ortaya çıxır. Ermənilər dərhal Tiflisi qamarlamaq istəyirlər. Düşünürlər ki, Kutaisi Gürcüstanın, Tiflis isə Ermənistanın paytaxtı olmalıdır. Amma həmin dövrdə bu cür məsələləri regionda yeganə hərbi siyasi qüvvə olan Osmanlı Türkiyəsi həll edirdi. Çanaq isə əlbəttə ki, nə Gürcülərin, nə Ermənilərin, Azərbaycanlıların başında çatlayır. Osmanlı Türkiyəsini bu məsələdə anlamaq olar. Çünki erməni dövlətinin yaradılması o dövrdə istər region, istər Osmanlı Türkiyəsinin əraziləri baxımından, istərsə də Birinci Dünya müharibəsinin gedişi baxımından bu region üçün ən mühüm məsələlərdən biri, bəlkə də birincisi sayılırdı. Yəni, ermənilərin dövlətinin yaradılması məsələsi heç bir sual doğurmurdu. Dünya dövlətləri, yəni bu dörtlük olmasaydı da, Antanta dövlətləri bu məsələ ilə ən ciddi surətdə məşğul olurdular və məşğul olacaqdılar. Hətta Cənubi Azərbaycanın ərazilərində, Urmiyada da kiçik bir ingilislər, bir kiçik bir xristiyan erməni dövləti yaratmaq planlarını işləyib hazırlayırdılar. Belə olan bir məqamda, yəni bu situasiyanı yaxşı özünü anlayan türklər, qətiyyən bu dövlətin öz ərazilərində yaradılmasına imkan vermək istəmirdilər. Ermənilərə paytaxt ola biləcək şəhər əslində Gümrü, Aleksandropol şəhəri idi. Lakin həmin dövrdə bu şəhər hərbi zərurətdən də irəli gələrək Osmanlı qoşunları tutulduğundan həm Osmanlı siyasi xadimlərinin, həm də bundan əvvəl Azərbaycanda baş verən ictimai siyasi proseslər nəticəsində Azərbaycan siyasi xadimləri də belə hesab edirdilər ki, ermənilərə bir ərazi verilsin ki, onlar Azərbaycan iddialarından, Qarabağ, Naxçıvan, Zəngəzur ərazilərindən və iddialarından əl çəksin. Daha bir məsələyə diqqət yetirək ki, o dövrdə İrvan quberniyasında o Aleksandropol, indiki Gümrü şəhəri ki, əvvəlcə o nəzərdə tutulurdu. O türklərin işğalı altında idi. Yeganə iri şəhər İrvan şəhəri idi və verilən ərazilərdə 321 min əhali yaşayırdı ki, onların da 230 mini erməni idi. Cəmi 80 min müsəlman əhalisi yaşayırdı və 11 min də qeyri-millətlərə məxsus deməli qeyri-millətlərin nümayəndəsi. Bu 230 min erməni əhalisi bax 15-ci ildən sonra bu şəhərə, bizim bu ərazilərə köçən həmin Osmanlı erməniləri idi. Osmanlı Türkiyəsi istiblişmentində ermənilər üçün dövlət yaradılmasına münasibət bir mənalı deyildi. Başnazir Tələt Paşa və Hərbiyyə Naziri Ənvər Paşa bu dövlətin yaradılmasının əleyinə olsalar da, Batum konfransında Azərbaycanlılarla danışıqlar aparan Vəhid Paşa və Xəlil Paşa Mentişi erməni dövlətinin yaranmasını ürəkdən istəyir və bu dövlətin Azərbaycan torpaqlarında yaranmasını tövsiyə edirlər. Əslində bu tövsiyə
haradasa əmir, yaxud da haradasa bir şərt xarakteri daşıyırdı. Çünki Azərbaycan Milli Qüvvələrinin bu dövrdəki vəziyyəti ermənilərdən də ağır bir şəraitdə idilər. Bakı, Şamiyan başda olmaqla erməni bolşevik qüvvələrinin hakimiyyəti altında idi və o dövrdə may ayın sonları üçün Bakı, Şamaxı, Quba, Göyçay, Ərəş və digər Bakı quberniyasına daxil olan bütün deməli qəzalar artıq erməni bolşevik qüvvələri tərəfindən işğal olunmuşdu. Şamiyan başçılıq etdiyi Bakı Sovetinin 12 minlik ordusu Azərbaycan Milli Qüvvələrinin mərkəzi Gəncə üzərinə hərəkətə gedirdi. Qarabağ və Zəngəzurda General Andranikin qoşunları kəndi kənd dalıcalı əhalini qırır və əraziləri bu erməni qaçqınları üçün, erməni əhalisi üçün boşaldırdılar. Bax, belə bir şəraitdə Azərbaycan Milli Qüvvələrinin yeganə ümidi ordu yox, maliyyən yox, neft bakısı Şamiyanın əlində. Yəni, hər hansı tərəfdən bunların heç bir deməli, nə qüvvəyə, nə maliyyə yardımına, nə də xarici bir dövlətlərin dəstəyinə heç bir ümidləri yox idi. Yeganə ümid Osmanlı qoşunları idi, Türk qoşunları idi və həmin o Türk qoşunlarının komandanı Azərbaycan Milli Qüvvələrinə, Azərbaycan Xalq Cümhuriyyəti rəhbərlərinə təkidlə öz ərazilərindən bir qismini Ermənistan hökumətinə güzəştə getməyi tövsiyə edir. Çox gərgin müzakirələr getdi və Milli Şuran üzvlərinin əksəriyyəti buna razı olmadılar. Amma sonda həmin dövrdə Məhəmməd Əmir Əsusərdə, Məhəmməd Hüseyn Hacınski Batumda Osmanlı dövləti ilə sülh danışıqları da aparırdı. Onların da fikri öyrənilmişdi və qərara gəlmişdi ki, bunlar ya İravanı güzəştə getməməklə Azərbaycanı da itirməlidirlər. Ya İravanı güzəştə getməklə heç olmasa Azərbaycanı əldə eləsinlər ki, gələcəkdə imkan düşəndə İravanı da bəlkə qaytarmaq mümkün oldu. Ona görə həmin dövrdə iki əslində zərərli yoldan daha nisbətən belə demək mümkünsə daha az zərərlisini seçmək məcburiyyəti qarşısında qaldıraq. Çünki həmin dövrdə nə Azərbaycanın ordusu yox idi, nə istiqlalını elan etsə də büdcələri və maddi vəsaitləri də yoxdur. İrəvanın verilməsi Bakının qaytarılması demək idi. İrəvanın verilməsi Gəncənin saxlanılması demək idi. İrəvanın verilməsi Qarabağın, Zəngəzurun təmizlənməsi demək idi və nəhayət İrəvanın verilməsi Azərbaycanın işğal olunmuş ərazilərinin azad edilməsi demək idi. Bax, bu reallıqdan çıxış edərək həmin iclasda, 29 may iclasında İrəvan şəhəri və onun ətrafı deməli, nəzərdə tutulmaqla cəmi 9000 kvadrat kilometrlik ərazi ermənilərə güzəştə verilir. Bunun müqabilində ermənilərə ultimatum verilir, onların Dağlıq Qarabağdakı ərazilərə iddialarından əl çəkməsi tələb olunur və razılığa gəlir. Və 29-unda deməli, Fətəli xan Xoyski, Xarici İşlər Naziri Məhəmməd Həsən Hacinski telegram vuraraq məktubu, o telegramında yazır ki, biz ermənilərlə razılığa gəldik. Onlar Qarabağa dair, Qarabağdakı iddialarından əl çəkəcəkləri haqda ultimatum qəbul edəcəklər. Biz İrəvan şəhərini ermənilərə güzəştə getdik. Bax, bu güzəştə getdik kəlməsi həmin dövr, həmin şəhərin, həmin ərazilərin Azərbaycana mənsub olmağının olduğunun yeganə təsdiqidir. Maraqlıdır ki, sonralar Fətəli xan Xoyski İrəvanın verilməsini tarixi zərurət və azərbaycanlılar üçün qaçılmaz acı həqiqət adlandırmışdı. Zənnimcə, acı həqiqət kəlməsi həmin hadisələrə o dövrdə verilən ən düzgün qiymət idi. Bugün bu hadisəyə qiymət vermək isə istənilən halda adamdan məsuliyyət tələb edir. Təqdir etmək mümkün deyil, qınamaq isə ümumiyyətlə. Çünki dövrün real ictimai-siyasi vəziyyəti göz qabağındaydı.
heç nə zəmbillə göydən düşmürdü. Əksinə, addım başı əngəl olanlar, badalaq gələnlər vardı. Ən iri dövlətlərdən tutmuş, ən adi adamlara qədər. Onlar Azərbaycanın müstəqil olmağını həzm edə bilmirdilər. Böyük türkçü adlandırdığımız Əhməd bəy Ağayev də təəssüf ki, onlardan biri idi. Cümhuriyyət başçıları yeni yaranan hökumət Gəncəyə gələndə burada belə bir mənzərə ilə üzləşirlər. Məlum olur ki, Gəncədə ilhaqçılar adlanan bir siyasi bir dəstə cərəyan meydana gəlib. Nuru Paşağın ətrafında və Nuru Paşağın da müşavir kimi biz, məşhur o bizim Azərbaycançılıq və türkçülük ideoloqu Əhməd bəy Ağayev. Bunlar Azərbaycan milli müstəqilliyinin elan olunması faktına mənfi münasibət bəsləyirlər. Bu liderlərə bu Azərbaycan dövlətçiliyinə elan edilməsi səlahiyyətinin verilmədiyini bildirirlər. İmzalar toplanıb məşhur məlum olur ki, Azərbaycanın ümumiyyətlə Osmanlı Türkiyəsinə deməli birləşdirilməsi və Azərbaycan bu dövlətçiliyindən imtina edilməsi. Xəlil Paşa Azərbaycan nümayəndəliklərinin başçılarının Fətəli xan Xoyski nəsib bəy Yusif bəylidir. Onlar heç qəbul eləmək istəmir ki, mən sizin daxili işlərinizə qarışmıram. Amma təbii ki, onun da görünür ki, bu məsələdə hansısa bir təbii ki, meyli var idi. Yarandığı heç bir ay deyildi ki, artıq Azərbaycan dövləti siyasi böhranla üz-üzə idi. Belə günlərdə Milli Şura və Azərbaycan hökuməti çox gərgin bir iclas keçirir. 1918-ci il iyunun 17-sində baş tutan bu iclas həm də Məmməd Yusif Cəfərovun için ağlaması ilə yadda qalır. Milli Şuranın buraxılmasına öz qəti etirazını bildirən, bunu Nuru Paşanın və Türkiyə hökumətinin Azərbaycanın işlərinə qarışması kimi qiymətləndirən Məmməd Yusif Cəfərov belə deyir. Bəli, aydın olur ki, bizi Tiflisdən bura, Gəncəyə köhnə bürokratik metodlarla dəvət ediblər. Bizim azadlığımızı əlimizdən alırlar. Biz də əldə etdiyimiz azadlığı asanlıqla əldən veririk. Əfsuslar olsun ki, türk qardaşlarımız kimlərdən ki kömək gözləyirdik, bizim ürəyimizi yaralayır, hisslərimizi zəhərləyir. Bax, həmin iclasın gedişində Məmməd Əmin Rəsulzadə maraqlı bir jest edir. İlk növbədə özünün rəhbərlik etdiyi Milli Şuranın başçılığından imtina edir. Və orada onun məşhur sözü var, buradadır. Biz hər hansı bir şəxsi vəzifə, sinifi maraqlarımızı kənara qoyaraq istiqlalımızın mənafeyini, yeganə mənafeyini nəzərdə tutaraq, biz bu güzəştlərə getməliyik. Yeganə güzəştə gedilməyən məsələ Azərbaycanın istiqlalı məsələsidir. Yeganə güzəştə gedilməyən məsələ. Bunu açıq şəkildə qoyu, o böhran aradan qaldırılır. Məmməd Əmin Rəsulzadə danışıqları Türk ordusunun Azərbaycana gətirilməsi məsələsini müzakirə eləmək üçündür. İstanbula yola düşür. Çox ağır keçən orada danışıqlar var. Siz bilirsiniz ki, o sultanla da görüşür, Əmir Paşa ilə da görüşür. Dönə-dönə bura qoşun göndərilməsinə nail olur. Ardını bilirsiniz, sentyabrın 15-də Qafqaz İslam ordusu Bakını ermənilərdən və bolşeviklərdən xilas edir. Bakı, bu gözəl şəhər Azərbaycanın paytaxtı elan olunur. Ənvər Paşa Bakının azad olunması münasibətilə birinci zəng elədiyi adam Məmməd Əmin Rəsulzadə olur ki, o deyir ki, Bakı alındı Əmin bəy, gözlərin adın Bakı alındı. Və burada o Bakının alınması məsələsində də Məmməd Əmin Rəsulzadənin böyük bir uzaq görənliklə yazdığı bir cümlə var. Yəni ki, baxışda o elə bir bəlkə də əhəmiyyəti görünməyə bilər, amma Fətəli xan Xoyski yazırdı ki, Bakıya birinci Azərbaycan hökuməti daxil olmalıdır. Bax, o. Yəni ki, bu Azərbaycan sonra türklərin həmin bu hadisəyə işğalçı məna verməməyi üçün bu hadisəni məhz Azərbaycan ordusunun və Azərbaycan hökumətinin əli ilə Bakının azad olunmasının əhəmiyyətini göstərmək üçün bax o məktublarda yəni bunu Məmməd Əmin bəy orada o dövrdə Bakı şəhərinin statusu
artıq beynəlxalq aləmdə geniş bir müzakirə olunan məsələyə çevrilir. Almanlar, ingilislər, ruslar xüsusilə bolşeviklər Bakı şəhərinə xüsusi bir status verilməsi, Svobodnyi qorod, azad şəhər, yəni mümkün qədər Bakının Azərbaycan tərkibində qalmaması yaxud Azərbaycan hökumətinə tabi olmaması kimi məsələlər müzakirə olunurdu. Yəni o dövrün tarixinə biz baxsaq, biz Azərbaycan Milli Qüvvələrinin hansı çətinliklərlə, hansı problemlərlə, özlərinin səlahiyyətlərindən qat-qat geniş bir miqyasda müzakirə olunan problemlərlə üzləşdiyini və görünməmiş diplomatik bir məharət göstərərək bütün bu problemləri Azərbaycan müstəqilliyi xeyrini həll etdiyini görürük. Bugün hamını düşündürən məsələlərdən biri Cumhuriyyətin xalq tərəfindən bu qədər çox sevilməsinin səbəbidir. Məsələ burasındadır ki, Azərbaycan ərazisində xalq cümhuriyyəti yaranana qədər mövcud olan dövlətlərin hamısı sülalə və ya tayfa, ailə dövləti olmuşdur. Tarixdə ilk dəfə məhz cümhuriyyət milli dövlət qurmuşdur. Düz 23 ay yaşadı bu dövlət. Sonra Türk hilalının parladığı üfüqlərə şimal bulutları gəldi. Cümhuriyyət süqut elədi. Əsrimizin Siyavuşu əsərində Rəsulzadə yazırdı ki, yazıqlar olsun bizə. Səpələnmiş etiqadımızla bir kərə yüksələn bayraq bir daha enməz idealına etdiyimiz afərinləri unutduq. Canımız və malımız qorxusundan bu istiqlal bayrağını bir bezə dəyişdik. Amma ey əsrimizin Siyavuşunun böyümüş oğlu, sənin öhdəndə böyük bir vəzifə var. Səndən əvvəlki nəsil yoxdan bir bayraq, müqəddəs bir ideal rəmzi yaratdı. Onu min müşkülatla ucaldaraq, bir kərə yüksələn bayraq bir daha enməz dedi. Bunu deyərkən, o bugünkü öksüzanə mənzərəni nəzərə almamış deyildi. Gün gələcək, sən parlament binası üzərindən Azərbaycan türklərinin ürəklərinə enmiş bu bayrağı təkrar o bina üzərinə dikəcək, bu yolda ya qazi, ya şəhid olacaqsan. Burada, Lahıcda 96 il bundan qabaq Məhəmməd Əmin Rəsulzadənin yazdığı fikirlər həqiqətən də sonralar reallaşdı. Əsrimizin Siyavuşunun böyümüş oğlu və yaxud oğulları müstəqil dövləti qurmağı bacardılar. İndi qalır dünya durduqca bu dövləti yaşatmağı bacarmaq. İnşallah yaşatacağıq.